Ermənistan Silahlı Qüvvələrinin bölmələri noyabrın 13-ü axşam saatlarından etibarən noyabrın 14-ü səhər saatlarına dək Basarkeçər rayonunun Yuxarı Şorça, Zərkənd, Əzizli və Cermux yaşayış məntəqələrində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Zəylik, Yerlicə və İstisu yaşayış məntəqələrində yerləşən Azərbaycan ordusunun mövqelərini snayper tüfəngi, qumbara atan və müxtəlif çaplı atıcı silahlardan istifadə etməklə heç bir səbəb olmadan fasilələrlə intensiv atəşə tutub. Müdafiə Nazirliyindən verilən məlumata görə, eyni zamanda Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri Muxtarkənd yaşayış məntəqəsi tərəfdən bölmələrimizin mövqelərini müxtəlif çaplı silahlardan istifadə etməklə heç bir səbəb olmadan fasilələrlə intensiv atəşə tutub. Qarşı tərəfin təxribatlarının, həmçinin döyüş mövqelərinin gücləndirilməsi məqsədilə apardıqları mühəndis işlərinin qarşısını almaq məqsədilə Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat tədbirlər görülüb. Azərbaycan ordusunun şəxsi heyəti və texnika baxımından itkisi yoxdur.